İşte olan diagnozla hastanadan aldığımız diagnoz üst üste düşmür. Nece yani? Evvel aldığımız diagnozda gösterilir ki, hasta yüngül beyin silkelenmesi alıb. 3 gündə xəstəxanada qalandan sonra vəziyyəti kafi olduğu üçün evə buraxılıb. Həkimin təyin elədiyi müalicə kursu da burada var hətta. Amma bizə göndərilən xəstəlik tarixçəsindən çıxarışlı isə başqa diaqnoz yazılıb. Mən də təəccübləndirəm onu. Bax, zərər çəkən sol tərəfi nefrici ilə nəticələnən ağır beyin travması alıb. Həkimin səyinə baxmayaraq, xəstənin yaxınlarının təkidi ilə o evə buraxılıb. Xəstəxana personalı heç bir məsuliyyəti öz üzərinə götürmür. Məsələ ciddiləşir. De görüm, nə xəbər var? Nə xəbər olsun, ey? Sən verdiyin ünvanda, sən o güvəndiyin polislər, nə sənin o günəşini, nə də o, onun bibisini tapa bilməz. Mən hər yeri gəzmişəm. Yasamal deyilən yeri ələk-fələk eləmişəm. Nə solmazı tanıyan var, nə də günəşi görən. Amma sizdən aldığımız sorğuya cavabda olan məlumat, bizdə olan cinayət işindəki məlumatla uyğun gəlmir. Mən sizi başa düşmürəm. Söhbət hansı cinayətdən gedir? O adam kimdi? 5 il bundan əvvəl Ümid Rzayev adlı bir oğlanı yol keçərkən maşın vurub. Sürücü özü onu maşına qoyub gətirib sizin klinikaya. Həkimlər olan burada ilkin yardım göstəriblər. Və müayinə nəticəsində məlum olub ki, xəstə ağır beyin travması alıb. Həkim tərəfindən ona müalicə kursu yazılıb. Amma 3 gün burada qalandan sonra xəstənin yaxınları onu buradan çıxarıblar. Məsuliyyəti də özlərinə götürüblər. Hə, yaxşı, bəs indi sizin narahat edən nədir ki? Məsələ burasındadır ki, cinayət işində olan sənədlərdə göstərilir ki, xəstəyə yüngül beyin silkələnməsi diaqnozu qoyulub. Amma bu yaxınlarda sizdən aldığımız cavabda qeyd olunub ki, xəstə sol tərəfi nefrici ilə nəticələnmiş ağır beyin travması alıb. Çox təəssüf. Çox təəssüf ki, mən sizə kömək edə bilməyəcəm. Çünki o həkim daha burada işləmir. O dünyasını dəyişir. Mən günəşin dayısıyam. Onunla danışmalıyam. Başa düşürsünüz? Günəş burada işləmir. Deyəsən, siz hamınız məni doluyursunuz, ha? Günəş özü bu restoranın ünvanını mənə verib. Günəş hanı? Çək əl! Çək əl! Sizin yerini deyin mənə! Çək əl! Yaramaz! Çək deyirim sənə! Gözüm günəş, sizin yerini deyin mənə! Çək əl! Çək əl! Əlvi çək, ha! Yaxşı! Çıxın bari. Yaxşı! Allahım, sən böyüksən, rəhimlisən, bağışla günahlarımı, ya Rəbbim.
Sağ ol. Yaxşıyım. Nəsə lazım olsa, zəng elə. Yaxşı. Sabahın xeyir. Necəsən? Şükür. Biz də pis deyilik. Hə, düz tapdın. Bugün lap elə indi vaxtın var? Hə, lap yaxşı. Onda gözləyirəm. Hələlik əzim, hələlik. Rabitə şəbəsi, buyurun. Bəli. Bir də gətəkcə gözləyin, indi yoxlayaram. Sizə Aytəkin, səndən heç gözləməzdim. Demək, buna görə mənə tez-tez zəng eləyirdin. Mən də axmaq kimi sənə inanmışam. Günəş, bir dəqiqə. Başa düşmürəm, nə olur? Mən işləyəm. Yox, danışa bilmirəm, nə olur baxı? Məndən soruşursan nə olduğun? Sırağa gün sənə danışdıqlarının hamısını xalama bir-bir demisən. O da ağaları göndərib bura, ağalar dünən gedib mənim iş yerimə, biabırçılıq çıxarıb. Nə yaxşı ki, mən dünən işdə olmamışam. Qulaqas, mən sənə görə çox qorxdum, ona görə belə elədim. Belə olmağını istəməzdim. Heç bilirsən sən neynəmsən? Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Keç. Keç içəyəm. Sən əyləş, mən də çay süzüm gəlim, yaxşı? Zəhmət çəkməyin, Şəhlə xanım. Hı. Evdən gəlirəm. Deyirəm, elə birbaşa işimizi keçərdik. Tələsirsən? Yox. Sadəcə sizin vaxtınızı çox almaq istəmirəm. Yaxşı. Onda meyvə ye. Çox sağ olun. Şəhla xanım, bizim Günəşdən nə xəbər? Çingiz müəllim razıdır Günəşin işindən? Əslində, Solmaz, bugün bura mən səni elə Günəşə görə dəvət eləmişim. Solmaz, mən sənin xətrivi dünyalar qədər istəyirəm. Bunu özün də bilirsən. Bax, bir kəlmə dedin, əlimdən nə gəlirsə elədim sənin üçün. Çox sağ olun, Şəhlə xanım. Allah sizdən razı olsun. Amma indi sənə haqq qazandırıram. Nə barədə? Nə olub ki? O barədə ki, sən çox düzgün deyirdin ki, nə qardaş, nə bacı uşağını götürüb saxlamaq istəmirsən. Hərənin öz yolu, öz işi var. Günəş nəsə bir səhv hərəkət edib?
Yox, Günəş eləməyib. Amma ona görə Çingizin restoranında narazıçılıq baş verib. Problemlər olub. Nə vaxt Cəhla xanım? Günəşin işə girdiyi cəmi bircə həftədir. Cəmi bir həftədir. Amma bu bir həftə ərzində düz iki dəfə Çingizin restoranında dava dalaş olub. Necə yəni dava olub? Hə, belə. Çingiz deyir ki, birinci dəfə hansısa müştəri ilə Günəş arasında narazıçılıq baş verib. Müştəri də əsəbləşib, aləmi qatıb bir-birinə. İkinci dəfə də dünən. Bir kişi gəlib, deyib ki, Günəşin dayısıyam. Günəşi çağırın, deyiblər Günəş yoxdur. O da onlara inanmayıb. Yenə də dava salıb, Çingizlə də əlbəyax olub. İşçilər məcbur olub, polisi çağırıblar. Ancaq polis adını eşidəndə kişi qaçıb. Bütün bunlar nə vaxt olub? Dünən. Həs olmaz. İndi özün başa düşdə. Bu hadisələrdən sonra restorana kim gələr, hə? Bir dəqiqə, Şəhla xanım. Mən sizin sözlərinizi nəyəsə tam başa düşə bilmədim. Axı bizim Günəşin dayısı yoxdur. Vur tut bircə xalası var. O da doğma deyil. Onu saxlayan qadındır, vəssalam. Deyirəm, bəlkə həmin o adam başqa Günəşi axtarırmış. Təsadüfən gəlib çıxıb restorana, hə? Yox, bu boyda təsadüf olmaz. Siz Allah bağışlayın, Şəhla xanım. Bəlkə o, onu saxlayan qadın nəhri olub. Nəysə, siz narahat olmayın. Mən Günəşlə danışıb məsələni ayırt eləyərəm. Burada bir anlaşılmazlıq var. Nə deyirəm? Deyirəm, bəlkə işimizə başlayaq, hə? Hə, başlayaq. Niyə? Yusufdan nə vaxt çıxırsınız ki? Heç. Deyirdim, bəlkə bir yerdə oturardım. Söhbət eləyərdik, kofi içərdik. Niyə? Yo, mən rəva bilmərəm ki, mənə görə sizə söz gəlsin. Yaxşı, onda gün ortadan sonra görüşürük. Söz verirsiniz. Oldu. Gün ortadan sonra. Sağ ol. Sağ ol. Eşidirəm. Nə olub axı? Heç olmasa bir söz de, de görüm nə olub. Ürəyimi üzmə. Yaxşı. Onda 7-də həmişəki yerdə. Oldu. Sağ ol. Görəsən nə olub? Mənəm, qonşudur. Salam. Salam. Başlığı narahat elədim səni. Heybir, amma sənə bir söz demək istəyirəm. Buyur. Bu üstə polis gəlmişdi.
Nə polis? Xeyirdir? Vallahi bilmədim. Eşitdim sizin qapını döydülər. Gözlükdən baxdım gördüm polisdir. Bir-iki dəfə döydü sizin qapını, amma açan olmadı deyən sonra bizim qapını döydü. Məlum oldu ki, səni axtarırlar. Sağ ol ki, dedin. Yəqin bir səhvdir də. Yoxsa polisin məndə nə işi var? Yəqin. Çox sağ ol. Qonşu dedi ki, bugün polis gəlib məni soruşub. Mən evdə olmamışam. Bilmirəm. Qonşuya için deməyib. Təkcə onu deyib ki, sonra gələcək. Yox. Mən bu gecə bu evdən köçməliyəm. Yaşayan adamı. Günəş, niyə qapını açmırsan, hə? Bayağıdan qapını sındırıram. Telefonla zəng edirəm. Solmaz gibi. Gözləmirdim. Və sən bugün işdə deyilsən? Bugün özümü pis hiss edirdim. Zəng edirdim, işdən icazə aldım. Günəş, sən birinci gün mənim evimə gələndə kənddən niyə gəlməyinin, Şəfiqə xalanın evindən niyə çıxmağının səbəbini mən soruşmadım. Ev, iş tapmaq xahiş elədin, mən də əlimdən gələni əsirgəmədim, sənə köməklik elədim. Amma indi, bugün bura, mən bütün bunların hamısını öyrənməyə gəlmişəm. Restoranda baş verənlərdən xəbərim var. Amma bəzi şeylər mənə qaranlıqdır. Müştəri ilə dava düşüb,
Dünən dayın səni görməyə gəlib, dava salıb. Bu dayı hardandı, hə? Hardan çıxdı bu dayı? Bu nə dayı məsələsidir? Bibi. Həmiş təmizliyidə. Sağ ol, hara belə? İşə gedirəm. Yaxşı. Alo, Sərxan salam, mənəm Elmira xanımdır. Sağ ol, yaxşıyım. Sən necəsən, işlərin necə gedir? Sərxan, mənə bir otaqlı mənzil tapa bilərsən, kirayə bir-iki aylıq. Yaxşı, yaxşı, oldu. Çox sağ ol, sağ ol. Həsən, qarəsən, Həsən, Həsən, dur görürüm, xəbərim var saat neçədir? Burada da məni rahat qoymaq. Günəş, bütün bunların hamısını birinci gündən, gələn gündən demək lazım idi. Yaxşı. Dur, hazırlaş, gedək bizə. Solmaz bizə. Qulaq as. Ara sakitləşənə qədər, bir müddət. Əgər o sənin iş yerini tapıbsa, gəlib buranı da tapa bilər. Bir müddət qalarsan mənim yanımda. Sonra isə sənə başqa bir iş tapmaq lazım gələcək. Daha orada işləyə bilməzsən. Hələ bir bu Şəhlaya bax. Bir qızı var. Az qalır, kim gəldi yaxasından assın. Hamını özü kimi düşünür. Alo, hə, mənəm Şəhva xanım. Hə, elə sizdən çıxan kimi birbaşa getdim Günəşin yanına. Danışdıq. Yazıq qızda heç bir günah yox imiş. Mən dedim də, o onun dayısı deyil. O onu saxlayan qadının, Şəfiqənin həyat yoldaşıdır. Güya onu görməyə gəlib, dava salıb. Nəysə, uzun məsələdir. Görüşəndə danışarıq. Hə, həm də ki, orada işləmək daha ona əl verməz. Başqa bir şey fikirləşməliyəm. Nə bilim, görək də. Hə, çox sağ olun. Sizin də. Sağ olun, Şəhlə xanım, sağ olun. Yığışdın? Bəli. Gidək.
Alo, salam. Zərnigər xanımla danışmaq istəyərdim. Ah, Zərnigər sənsən. Səsini tanımadım. Hə, Şəhladır. Hə. Çox sağ ol, yaxşıyıq. Sizdə nə var, nə yox? Lap yaxşı. Biz də yaxşıyıq. Qulaq as, bir məsələyə görə səni narahat eləyirəm. Çingiz öz restoranına şirniyyatı bir şirkətdən götürür. Hə, onlarla müqavilə bağlayıb. İndi nəsə onların məhsulu xoşuna gəlmir. Ona görə onlarla müqaviləni kəsmək istəyir. Mən də belə bir şey fikirləşdim. İndi bilmirəm, razı olarsan ya yox. Deyirəm, bəlkə elə müqaviləni sizlə bağlasın, hə? Şirniyyatı siz gətirəsiz. Hə, bilirsən, nə bilim, nəsə bəyənməyib də onların məhsullarını. Hə, həm öz müskülsüz, həm məhsulun keyfiyyətinə inanırıq. Bir də ki, xeyri niyə başqasına verək, hə? Nə deyirsən? Nə deyə bilərəm ki? Lap yaxşı. Elə biz də işimizi bir balacı genişləndirmək istəyirik. Hə, çox sağ ol, Şəhla. Hə, lap yaxşı. Zərnigər, sənlə danışa-danışa, elə yadıma düşdü, o köməkçi qız deyirdi, neysən? Hə, belə bir qız var. Hə, rayondan gəlib. Düzdür, özünü görməmişəm, yalan demərəm. Amma bibisini tanıyıram. Hə, tanıyıram. Rayondan gəlib iş axtarır. Ev almağa gəlmişdilər. Qızı çox qəşəng idi. Dediyinə görə, güya evin tək qızıdır. Onda Elmirə xanımın xoşuna gələcək. Bəcəm, bizi də tanış eləyəsən. Hədiyə anam, nə olur, nə olur. Mələrəm, əminə, sənin tək qızıdır. Ha, sən deyəsən, kayfın yenə zordur ya. Sən səni də kefi yaxcı eləyə bilər. Gəl, bulağa başım, saxla. Ay ki, elə çıxardım, elə bir konfet çıxardım. Saxla, yerim yoxdur, əlimə çıxardım. Görüb eləyən olur, bir sübətcə, necə? Müştərilər də bura göndərəcəm. Faizi alacaqsan. Göndər, amma göndərməmişdən qabaq birinci zəng vur mənə. Bir də yandı, kimsə oldu. Başqalarını bilmirəm. Amma Elmirə xanımın görməyini təsəvvür eləyəndə qorxudan adamı titrəmə tutur. Ev işdə düzəldi, ha? Necə deyərlər, istədiyin yar idi, getirdi pərvərdikar. Sən mənə laf Alfons elədin ki. Alfons nə üçün? Hamı belə eləyir, ha? Mən hamı deyiləm. Yaxşı, mənə bax, bəs o restorandakı qız nə oldu? Sonra heç getmədi ora. Gözün tutmuşdu onu. Sən də ki, maşallah, gözümə körlük vermişsən də. Biz qoyduz ki, ora gedin. Yadıma düşəndə la bu tam bir yerə girə. İstəyirsən, indi gedin. Bəs, mənə görmüşsün o kətçi qızın, deyirsiniz. Ana, sənsən? Hə, mənəm. Nə gec gəldin? Mən heç olmasa gəlib çıxdım. Bəs atan haradadır? Hələ gəlməyib. Atan birdən ikidən bu vaxtlar evi gəlib. Nə oldu? Tədbiriniz necə keçdi? Tədbirdir də, necə keçəcək? Amma yolda hələ bir tıxacı var idi ki, evi gəlib çıxana qədər lap yoruldum. Maşın əlindən tərpənmək olmurdu. Boğazım quruyub. Bəlkə mənə bir stəkan çay verirsən, qızım. Yaxşı. Maraqlanmırsan, ev nə yerdə qaldı? Nə yerdə qaldı? Amma öz gözündən görəm ki, hər şey yaxşıdır. Hə, bugün atamla getdik, sənədləri düzəltdik.
Evin pulunu verdi, aldıq, vəssalam. İçin almağım da gəlmir, ana. Təbrik edirəm. Xeyirli olsun. Gəl görün yanına bizim. Çox sağ ol, ana. Xoş gəldin, Elmira xan. Xoş gördük. Çoxdan da səsin gəlmir. Deyirlər ki, əgər yaxın dost tanışdan uzun müddət xəbər yoxdursa, deməli işləri yaxşı gedir. Teşəkkür. Zarafat edirəm. İndiki zamanda işləri yaxşı gedən adam çətin tapmaq olar. Hmm. Səsi gəlsə də gəlməsə. Sizdə nə var, nə yox? Əvvəlki kimi, bir evimiz, bir də tikinti şirkətimiz. Bəs ailədə artım yoxdur. Üzr istəyirəm, deyəsən sualım başqa cür səslənir. Cabbara deyirəm, nişanlamamsan, ha? Deyəsən kimsə var. Amma belə kimsələri çox olub Cabbarın. Evimə gətirəcəyim adamı şəxsən mən özüm seçib tanımalıyam. İncimə. Onda Cabbarın işi çətin olacaq. Sağlam, xoşbəxt ailə qurmaq hamı üçün çətindir. İstəmirəm. Nə olam? Heç nə. Gedək Orxan, sıxıldım necə. Hə, hiss elədim. Tanış adamlar var. Bitir, gedək. Nə olur? Elə bir səni zorla gətiriblər bura. Bu yaxınlarda köhnə dostlarımızdan biri ilə rastlaşdım. İlk gündən Nə acı bir taleyim var mənim Hər zaman tənhalıq olub dostum Həm də mən Qəlbimin sirrini hey danışdım göylərə Ümid edib inandım bu dünya Dostum ilə qalmışdım. Dünən gec oldu, evə gələ bilmədim. Dur, gəl evə. Bu da təzə çıxdı. Adam gəlməyəndə bir xəbər eləməz. Yaxşı. Yaxşı. Özü də adı kimi qəşəngdir. Qəşəng gününüz olsun, Şəhla xanım. Çox sağ olun. Deyirəm, mən bir zərngər xanıma zəhv olun. Deyim ki, gəlirik. Düzdür, dünəndən demişəm. Amma yenə də, qoy bilsin. Salam. Zərnigər, dediyim qız bibisi ilə bizdədir. Gələ bilərik. Axşam Ülkər gəlir. Hə, onu qarşılamalıyıq. Hə, yaxşı, 5 dəqiqə sizdəyik. Hələlik əzizim. Qonşu dedi ki, bugün polis gəlib məni soruşub. Polis? Nəyə görə? Bilmirəm. Qonşuya içində miyib?
Təkcə onu deyib ki, sonra gələcək. Bu yaxınlarda binada, həyətdə bir hadisə filan baş verməyib ki? Yox. Mən bu gecə bu evdən köçməliyəm. Yəqin siz polis işçisinin evində baş verən yanğını deyirsiniz. Aha, bəli. Yaxşı yadımdadır. Ev təmiz yanmışdı. Yaddaşınız yaxşıdır deyəsən, xanım. Nə xatır bu hadisə ilə bağlı? Gecə səs-küyə ayıldıq. Hər tərəfi tüstü bürümüşdü. Yanğın söndürənlər də gəlmişdi. Deyəsən, qonşulardan kimsə zəng edib çağırmışdı. Gedək orada gözləyək. Birdən gələr xəbərimiz olmaz. O da düzdür. Gələr bizi görməz. Ha, gedək. Gedək. Gəlməyimi papiyə deməcəm. Ay, səni şeytan. Sürpriz olsun da. İstədim ki, sürpriz olsun. Yaxşı, uşağı da anlama. Sürpriz eləmək istəyirdi. Yaxşı, gedək. Gedək. Gedə danışarıq. Görəm, 251 olub fırıldaq işlədirsə. Nə yaxşı? Sən udanda fırıldaq olmur. İndi biz udanda fırıldaq olur. Adam kişi olar, hə. Bir dəqiqə. Ağalar. Özümə gəl, ayıbdır. Gecənin bu vaxtı qışqırırsan ki, qonşuları yuxudan oyadırsan. Günah məndədir. Gərək əvvəldən belə şeyə qol qoymayaydın. Qutardı, dağılın. Elə şey yoxdur. Bəs mənim pullarım, onları geri almayınca oyun davam eləyəcək. Dedim ki, qutardı, dağılın. Sən də onlarla əl bilsən, fırıldaqçılar. Qoyudu dedim, dağılın. Bu da, saldız məni zibilə. Alo. Neyəcəm, heç nə? Zəng eləyib, nə deyim, abalam? Günəşi soruşursansa, yoxdur, orada da yoxdur. Hey, oradan bura da adamı sancırsam.